Prezident İlham Əliyev aprelin 4-də Fələstin dövlətinin xarici işlər naziri Riyad Malkini qəbul edib. Nazir Riyad Malki Fələstin dövlətinin prezidenti Mahmud Abbasın salamlarını və ən xoş arzularını dövlətimizin başçısına çatdırdı. Riyad Malki İstanbulda keçirilən İslam Əməkdaşlıq Təşkilatının Qüds məsələsinə dair fövqəladə zirvə toplantısında Azərbaycan prezidentinin iştirakının çox əhəmiyyətli olduğunu qeyd etdi və bu tədbirdə göstərilən dəstəyə görə prezident İlham Əliyevə minnətdarlığını bildirdi. Qonaq Bakıda keçirilən qoşulmama hərəkatı Nazirlər Konfransının önəmini vurğuladı və bu tədbirdə iştirakından məmnunluğunu ifadə etdi. Dövlətimizin başçısı Fələstinin Xarici İşlər Naziri Riyad Markinin Bakıda keçirilən tədbirdə iştirakının önəmini qeyd etdi. Prezident İlham Əliyev Azərbaycanın hər zaman Fələstin dövlətinin və Fələstin xalqının yanında olduğunu vurğuladı. İstanbulda keçirilən zirvə toplantısında ölkəmizin iştirakını bu həmrəyliyin nümayişi kimi dəyərləndirdi. Prezident İlham Əliyev Mahmud Abbasın salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Fələstin prezidentinə çatdırmağı xahiş etdi.